Salam əziz izleyicilər. Sizə bu günləri həftəlik proqnozu bildirmək istəyirəm. Boğlaq bürcündə olanlar üçün görək həftəlik nə çıxır. qaplarınız açıq olsun, bağlı qaplarınız, kilidli qaplarınız açılsın. Övladlarınızın sevinci olsun. İnşallah. Bax, oğla bürcündə olanlar. Bax, e, siz üçün gözəl, möcüzəli yol çıxır. Ayın axırına qəşəng yollar olacaq. Küçənlərin arasında problemlər bitəcək, barış olacaq. Bax 3 rəqəm gəldi. 3 rəqəm sizə çox düşəli olacaq. Ola bilər 3-ü, 13-ü, 23-ü. Bax bu rəqəmlər sizə çox düşəli olaraq, ola bilər o rəqəmlərdə nə isə bir yeniliklər, bir sevinclər ola biləcək. Bu həftə sizə yaxan, yaxın olan bir insanın olayında iştirak edib onu qoruya biləcəksiz. Ba iş yerində də ya çevrəndəsə iş yerində. Elə bir sizi yıxmaq ist ə, istəyən var, elə bir problem yaratmaq istəyən var ki, sizin həyatınızda bir problem olsun. Artıq siz özünüz ətrafın çoxuna güvənə bilmirsiniz. Ə, yəni güvənmirsiniz. Mücadilə edirsiniz hal-hazırda. Sizin bax işdə mücadilə edirsiniz, çünki işdən sizin işdən çıxmağınızı istəyən var. Yəni deyirəm ümumi baxdı hamıya aidd deyil çünki bəzilərinizin burada işdə hörməti də var. E, yəni hamı ilə də dil tapa bilirsiniz. Arxanızca iş yerində danışan var. Bu həftənin sonunda biləcəksiniz kimdir. Kimdir? Yəni bu işləri çevirən kimdir? Bu işləri yaradan, sözü, dedikodu yapan siz ə, yəni bu həftə enerjiniz yüksəliyə doğru gedəcək, heç nədən qorxmayaraq addım atacaqsınız. Ailə içində bəzi tartışmalar olacaq. Keçmişdə olan konfliktləri yada salıb danışacaqsınız. Haqsız olduqlarını elə belə yada salacaqsınız. Burda elə bir Noyabr, ə, demək 21-ci ilin Noyabrında elə bir e, oktyabrında olan bəzi olayları, elə bir söhbətləri yenidən qayıda bilər. Yenidən o söhbətlərə e, düşə bilərsiniz. Yəni diqqətli olun, bir də səbirli olun. Bəlkə də sevgi ilə əlaqəli ola bilər. Başınızı, e, başınız başınız çox qarma qarışıqdadır bu həftə. Beyniniz qarma qarışıqdadır. Sizə qarşı bu həftə başqətmək istəyən olacaq. Çox susumsunuz, artıq susmayacaqsınız. Artıq bu həftə öz ifadələrinizi bildirərək deyəcəksiniz. Zəfər sizinlə olacaq. Arzularınız, arzuladığınız arzular yerinə yetəcək. Bax, bir az diqqətli olun bu həftə. Bəzi oğurluq ola bilər. Bəlkə də oğurluq və rəki nəyisə yaddınızdan çıxar, qoya bilərsiz, götürəcəklər, yəni götürə bilərlər. Ə, yəni oğuruq ola bilər bu həftə biraz diqqətli olun. Yer dəyişiklikləri olacaq. Siz üçün ev alma-satma olacaq. Elə bir ə, köç var burda. Hazırlaşır, köçmək istəyən var. Artıq ev danışmısınız, Bakı'da yaşayan Ə, elə bir evin mühitini yerini dəyişmək istəyir. Artıq burada qalmaqdan, yəni bu sıxıntılar yaradıb sizə ocaqda, həqiqətən də kirədə qalan bu ocaq o qədər sıxır, sıxıntı keçirirsiniz ki, burada. Yəni yeri, yeni yerə gedəndən sonra inanın ki, sizdə dəyişikliklər olacaq. Ə, bağlı qaplarınız belə açılmağa doğru gedəcək. Tanış olduğunuz yeni bir insan da olacaq. Elə bir onun danışdığı, söhbətiniz ola biləcək. Elə bir ki, ə, ya yeni tanışlıqdır, ya da aranızda məsafə olub təzədən barışıq danışıq olacaq lakin üçüncü şəxsin sizi birləşib danışmağınızı istənməyəcək sizin aranıza girmək istəyəcək sizə pisliklər, neqativ yollamaq istəyəcək barışmağınızı qətkiyən baxın durub qırağda istəmir lakin siz üçüncü şəxsə qulaq asmayın, onun sözlərini eşitməyin. Bu həftə artıq sevinclə həftə olacaq, nəfəs alacaqsınız. 6-cı hissiniz çox güclətli olacaq bu həftə düzdür bəzi inatçılığımız var bəzi işlərə inadələsiniz bəzi ağır gedən işləriniz olub inşallah o yarım qalan işlərinizi yavaş-yavaş hərəkətə keçirəcəksiniz aranızda olan bəzi həsrətlər sevgi arasında o həsrətlər bitəcək və ağlınızda bir nəfər var, yəni məsafə var aranızda, arxa-arxaya məsafə var aranızda. Elə bir öz beyninizdə düşünürsüz ki, görəsən o məni e, canımı bu qədər yaxdı, görəsən o düşünürmü mənim haqqımda, fikirləşirmi? Həqiqətən də düşünür, yanır sizi, fikirləşir. Artıq keçmiş keçmişdə qalıb, çalışın düşünməyin. Qayıtsa da onun yəni peşman olacaq. E, fikirləşsə istəyəndə peşman olacaqmı? Düzdür, peşman olacaq, amma o peşmançılıq deyil, elə-belə yüngül bir peşmançılıq keçirdiyinə görə, e, yəni yenə məsləhət sizindir, bağışlamayacaqsınız. Və ba, sizin acılarınızı unutduran, sizə yaxşı e, bərəkətli döんəmə keçirməyə bir dəstək olacaq, bir tanışlıq olacaq sizin üçün. E, Bəzənizdə xroniki narahatlıqlar var. Və e, xroniki narahatlıqlar da var, panik atak var panikaya düşürsünüz. Elə bir yerə getmək həycan keçirirsiniz və ya oturduğunuz yerdə, xoşlayan yerdə, div güldüyünüz yerdə birdən-birə elə bir ə, panikaya düşürsüz. Elə bir qorxu var, həycan, içinizdə vəsvəsə var. Həycan keçirirsiniz. Çalışın 40 qələm surəsinin 51-ci surəsinə oxudun, suya oxudun, içinə belə də oxudun, evdə səsi evə yayılsın. Yəni biraz vəsvəsəniz üzərinizdən uzaqlaşsın. Zikirlər deyiniz, zikirlər oxuyun. Bərakeətli dövrəmə keçirsiniz. Heç kəsə möhtac olmayacaqsınız. Xırda-xırda dəstəklər olacaq. Öz əməyinizin zəhmətini qazanacaqsınız. Əməyinizlə qazanclar əlinizə gələcək, zəhmətlə. Bax, elə bir əlinizə bir rozu gələcək. Fikrinizdə elə bir düşünürsüz ki, o insana mən yardım edərəm, kömək edərəm. Məhkəməsi olan zəfər sizinlə olacaq. Və birinin peşmançılığı olacaq, hətta üzr istəmək istəyəc sizdən. Əməyinizin qarşılığını mütləq alacaqsınız, narahat olmayın, yol çıxır, iki yol çıxır. 2 ay, 2 həftəyəminə nə isə bir yolunuz var, pis yol deyil, çox gözəl yoldur. Bax, işləndə bağlı bir yol ola bilər. Məzuniyyətə çıxan, ezamiyyətə çıxan olacaq bax bu həftə. Maddi itki itkiniz olub baxdıqca bəzən sizdə çətin həftə ola bilər. O da keçici bir olacaq. Narahat olun. Ayın 4-ü, 5-i biraz diqqətli olun, xahiş edirəm. Ayın 4-ü, 5-i biraz e, yəni gərgin ola biləcəksiniz. Dartışma ola bilər. Yəni həm ümumi baxışdı bu. Yəni tartışmalar ola bilər, iş yerində konfliktlər ola bilər, heç nədən durduğunuz yerdə əsəb keçirə bilərsiniz, başgicəllənmələr ola bilər, halsızlıqlar ola bilər. Bir az irmanla məşğul olun, fiziki, e, yəni hava havaya gedin, gəlin, e, yəni havada olun. Tez-tez əlinizi, üzünüzü su ilə e, e, su vurun, su ilə yuyun, güngülləşin, neqativ üstünüzdən uzaq edin bəzi aldatmalar ola bilər, aldanmalar ola bilər. Yəni maddi ilə də aldanma ola bilər, ticarətlə də, bizneslə də aldanmalar ola bilər. Ehtiyatlı olun. Bəzi yoxlamalar ola bilər. Yəni dükanı olan, mağazini olan, kafesi olan, salonu olan vergidən də elə-belə yoxlamalar da ola bilər. Biraz diqqətli olun. Zəfər sizinlə olacaq. Narahat olmayın. Çalışın zikirlərin, ismi əzan zikrini eləyin, elə bir duasını ismi əzan əzan, əzan ə, duasını qoyun 111 dəfə oxusun, oxuya bilmirsə sizə oxutdurun evdə səsi yaysın, niyyət eləyin, arzun eləyin. Niyyətiniz qəbul oca, zikrliyin testiz şəhər ölkə dəyişikliyi ola biləcək bu sizin xeyrinizə olacaq hətta iş yerində işini dəyişmək istəyən olacaq oğlaq bürcündə olanlar işinizi dəyişmək istəyəcəksiniz amma tələb altında qalacaqsınız dəyişim dəyişimim gedim getməyim inan ki işinizi dəyişəcəksiniz ondan da yaxşı ondan da düzdür biraz bir ay ola bilər biraz çətinlikləriniz olacaq siz ona səbrləsaz inşallah yaxşıya doğru gedəcəksiniz işlərinizdə də yeniliklər işdə işdə başqa bir işlərlə üzləşəcəksiniz gözəl bir işləriniz əlinizə gələ biləcək yəni yolunuza çıxacaq inşallah Elə bir biri sizi güdür, kimsə elə bir izləyir sizi, biraz diqqətli olun. Yəni yalan danışa bilərsiniz qarşınızdakına, amma sizi izləyir, o yalanı aça bilər, üzünüzə vura bilər, utana bilərsiniz. Elə bir biri sizdən intiqam almaq istəyir, bəlkə də keçmişdən gəlmiş biridir. İntiqam almaq istəyir, bəlkə də aranızda bir pozulub, yəni bir sevgi pozulub, bəlkə bir huzur pozulub aranızda, intiqam eləmək istəyir sizə neqativ yollamaq istəyir hazır vəziyyətdədir. E, negativ istəyir siz üzərinizə etsin, yəni bütün e, işləriniz sıfıra düşsün, yəni e, sağlamlığınızı itirəsiniz. O pis insanlar Allah cəzalarını verəcək inşallah, narahat olun. Sizə quyu qazan, özü quyuya düşər inşallah, darıxmayın çalışın, fikirlər edin, dualar oxuyun ki, sizə qarşı batmasın, heç nə sizə batmasın. Hətta YouTube-da da var. Vücudumun təmizliyi yazın. Elə gələcək, vücudunuzu təmizləmək üçün suya oxudun, onunla yaxalanın. Yaxılandaq və xahiş edirəm o suyu e, bismillahla gəlir qurban olm Allah'a, o su kanalizasiyaya getməsin, çəkilsulara qarışmasın. Onu ayağınızın altına taz qoyub yaxalayın, o suyu aparın, bir ağacın dibinə tökün. Onda tökəndə çalışın ki, özünüzün neqativini tökürsüz axır. Qurumuş ağacın dibinə tökün. Yəni belə köhrələnmiş bir ağacə tökməyin. Yəni özünüzə hazır olun da, yəni özünüzə itirməmək üçün bunu çıxdığını sizə deyirəm biznesinin bu həftə ticarətlə uzaqda olanlar, yaxında olanlar bizneslə bu həftə biraz diqqətli olun. Dolça bürcündə, bax, Əqrəb bürcündə, Xərçəng bürcündə, Buğa bürcündə olanlarla sizin aranızda, yəni dəstəy məsələləri ola bilər ki, dəstəydə ola bilərlər ola insanlardan sizə. Mərhəmətlisiniz, çox güvənirsiniz özünüz, özünüzə, özünüzə. Hətta sizin yanınıza bir sir desələr, bir baş kəssələr, bağışlayın üzr istirəm, əs-tağfirullah. Yəni ağır bir sir desələr, siz o sirri saxlayarsınız. Yəni elə bir insansınız, çox mərhəmətlisiniz, yoldaşlığı bacarırsınız. Vaşir bürcünən yaxşı bir dil tapac, tapa, tapa bilərsiniz də, yəni danışığınız da ola bilər. Ə, bu həftə ola bilər bəzi bir qərarsızlıqlar ola bilər sizdə. 7-sindən sonra ciddi bir qərar verəcəksiniz. Ola bilər sevgili ilə əlaqə, bəlkə sevdiyiniz ortaq ortalığınızı sizi yorubmu, nə isə belə bir 7-sindən sonra ə, dəqiq ciddi bir qərar verəcəksiniz. Üçüncü şəxslər həyatınıza girə bilərlər. Biraz ehtiyatlı olun, duyğusal yəni hallar keçirə bilərsiniz. Ə, yəni çalışın üçüncü şəxslərə inamlı. Bax, şəhər dedim sizə də şəhər dəyişikliyi, ölkə dəyişikliyi bəzilərinizə var, yaxşıya doğru gedəcək. Məhkəmə ağır gedən məhkəmə işinin ədalətini sizin tərəfə olacaq. Olumsuz düşünməyin, olumlu düşünün. Bu davanın olumsuzluğu inşallah şad xəbərlə olacaq. Siz üçün zəfər sizinlə olacaq. Ay 5-indən sonra bax ev satmaq, ev almaq istəyisəsə 5-indən sonra hərəkət edin və ya bizneslə, böyük bir işlərlə, yatırımlarla məşğul olmaq istəyənlər 16-sından sonra gəlsin. Ondan sonra da 16-sına qədər, onundan 16-sına qədər bəzi işlərinizə qərar verib edə bilərsiniz. 16-sından sonra da Yəni bəzi qərarları edə bilərsiniz. Çünki bu ay biraz ə, gərginliklər ola bilər. Bu ay biraz sıxıntılar ola bilər. Bu ay biraz ə, bəzilərinizə ağır keçə bilər. Fikirləşməyin ki, artıq mən çıxa bilmirəm, bu vəziyyətdən dönə bilmirəm. İnşallah ə, bu aydan sonra da ə, Oğlaq bürcündə olanlar üçün çox gözəl dövəm gələcək. Var olun, sağ olun izlədiyiniz üçün.